Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Zabrat Kuruğundan Üzüyü Məhəmmədli dairəsinə gedən yolda Məhəmmədli dairəsinə çatmamış. Əsas yola çox yaxın məsafədə yerləşən iki sotun içində 6 qaraj və demək olar ki 2 mərtəbə olan həyət evimizi təqdim etmək istəyirəm. Evimiz 3 sotun içindədir. 4 otaq 2-ci mərtəbədədir. Birinci mərtəbədə isə əlavə köməkçi otaqları yerləşir. Həyətində çox gözəl söhbətgahı var. Həyət tamiddaşdan döşənilib. İki yanaşı evdir. Evdə sadəcə rəng fərqi var. İkisi də həm proyekt olaraq, həm də qiymət olaraq eynidir. Evin ümumi sahəsi 240 kvadrat metrdir. Bu altının qaraj hissəsidir. Sənədi kupçadır, təyinatı isə xüsusi mülkiyyətdir. Evin hər tərəfi yaşayış yeridir. Təxminən 300 metr məsafəlikdən. Koroğlu və şəhər daxili demək olar ki, bütün marşrut xətləri var ki, hamısı evin yanından keçir. Daxil olaq evimizin içərisində isə təqdim edim. Evin qiyməti isə 110 min manatdır. Real alıcı olarsa qiymətli indirim olunacaq. Əlavə məlumat almaq üçün zəng edərək məlumat ala bilərsiniz. Bu evimizin dəhliz hissəsi. Qazı, suya işığı daimidir. Evin altı beton, üstü də kəmərdir. Dörd tərəfi də qoşadaşından tikilib, kombi xətləri çəkilib. Pəncərələrimiz şəbəkə pəncərədir. Burada isə yerləşir qonaq otağı. Yeni təmirdən çıxıb, evin polunun lakı çəkilib, aboyları vurulub. Evin tikintisi zamanı keyfiyyətli materiallardan istifadə olunub. Qiyməti bir daha qeyd edirəm. 110 min manat. Real alıcıya da indirim ev sahibi tərəfindən olunacaq. Bu yataq otağı. Ünvanı sonda bir daha qeyd edirəm. Zabrat Kuruğundan Üzü Məhəmmədli dairəsinə gedən yolda. Məhəmmədli kuruğuna çatmırıq. Əsas yola da 300-350 metr məsafədir. 3 sotda 4 otaq. Birinci mərtəbədə əlavə köməkçi otaqlar. Sənədi kupça, qiymət də 110 min manat. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.